Sevərse də Ayşe sevməz. Evim var, maşınım çoxdur, imkanım. Ay sənə qurban olsun mənim canım. Mən sənə bağlanmışam Ayşe xanım. Aa, niyə? Maraqlı olsun deyə. Aa, niyə? Maraqlı olsun deyə. Bilirəm sevginin kördü gözləri, çox dərindir silinməzdi izləri. Neçə qıza söyləmişsən bu sözləri. Aa, niyə? Maraqlı olsun deyə. Aa, niyə? Maraqlı olsun deyə. Dənən səndən ölənə can gedim. Nömrə bir verdən olar zən gedim. Aniyə maraqlı olsun deyə. Aniyə maraqlı olsun deyə. Bu heç özü də bilmir ki, neynir. Mənim kim olduğumu yaxşı bilmir. Başım bədən və ağırlıq eynir. Aniyə maraqlı olsun deyə. Aniyə maraqlı olsun deyə. İnternetdə olduğumu bilmişəm, aylım yerdə olduğumu görmüşəm. Yazca yazca stolbaya girmişəm. Aniyə olsun deyə. Aniyə maraqlı olsun deyə. Mən nə deyim, daha sənə yoxdur sözüm. Beləsini heç vaxtı görməyib gözüm. Eşkimiz qurban tələb eləyir bizi. Aniyə maraqlı olsun deyə. Aniyə maraqlı olsun deyə. Ekskluziv olaraq Kamran Production təqdim edir. Gedib ayrı otağa uzanmısan sən, səni qaçırmağa gəlmişəm bilmədən. Sənin yer və nənəvi qaçırmışam mən. Aniyə maraqlı olsun deyə. Aniyə maraqlı olsun deyə. Bugündən oldun ailənin düşməni. Unut artıq, narahat etməsən məni. Atam əldə tüfəng.